Bugün mən sizə loqaritmadan ətraflı yazı tələb olunan tapşırıqların izahını paylaşacağım. Siz də nümunələrə baxıb digərini işləyə bilərsiniz, əgər çətinlik çəkmisinizsə. Birinci sualdan, 208-ci sualdan başlayırıq. Loqaritm 2 əsasdan 121-də 168-i bilirik ki, biz bölmə gəlir çıxmaya. Loqaritm 2 əsasdan 168 çıxılsın. Loqaritm 2 əsasdan 121 kimi yaza bilərik. Daha sonra loqaritm 2 əsasdan 168-i 168-i vuruqlara ayırsaq 84, 42-ni 2-yə 21, 21-i 3-ə 7, 7-də 7-yə 1. 2-nin kubu vur, 3 vur 7 kimi yaza bilərik. Vurmalar da toplamaya gəlir. 2-nin kubu plus loqaritm 2 əsasdan 3 plus loqaritm 2 əsasdan 7 çıxılsın. Loqaritm 2 əsasdan 121-i 11-in kvadratı kimi baxsaq, 2 keçir qarşıya. Burada 3 gəlir qarşıya. 3 loqaritm 2 əsasdan 2-də bizə 1 verir. Loqaritm 2 əsasdan 3-ün yerinə baxın, burada nə verilib? Bizə B verilib. Misalın özündə plus B. Loqaritm 2 əsasdan 7-nin yerinə A verilib. Çıxılsın. 2 loqaritm 2 əsasdan 11-in yerinə də C verilib. Çıx 2C. Bax, doğru cavab olacaq. Belə biz bunu A plus B çıx 2C plus 3 şəklində də yaza bilərik. Yəni bunların toplananların yerini dəyişdirmək də mümkündür. Birinci sual belə çox maraqlı bir sual. 209 özünüz yazırsınız. 210. Deməli, bu misalda loqaritm 3 əsasdan A çıx B plus loqaritm 3 əsasdan A plus B-ni istəyir bizdən. Biz bilirik ki, əsaslar eynidirsə, toplama zamanı üstləri vururuq. A çıx B vurulsun A üstəyəl B. Müxtəsər vurma düsturuna görə A kvadrat çıx B kvadratını verir mənə. A kvadratını da verir misalda özü bizə. Mən yazıram 210. A kvadrat verilib bizə 10B kvadrat. A kvadratın yerinə 10B kvadrat yazsam, 10B kvadrat çıx B kvadrat edir 9B kvadrat. Bizdən istənilən ifadə baxın budur. Sual qoyuram. Mən 9B kvadratını 3B'nin kvadratı kimi yaza bilərəm. Bu üstə yazılan ədəd qarşıya gəlirdi. 2 loqaritm 3 əsasdan 3B. Bax, bunun üzərində biraz da işləyək. Loqaritm 3 əsasdan 3B-ni 3 əsasdan 3 plus 3 əsasdan B kimi yaza bilərəm. 3 əsasdan 3 1-dir. 2 vurulsun. 1 plus 3 əsasdan B-də 4 verilib verilən misalda mənə. 1 plus 4 5. 5 vurulsun 2. Doğru cavab olacaq 10. Burada doğru cavab 10. Davam edirik növbəti sualla. 212 nömrəli suala baxaq. Deməli, burada öz üzərində göstərim bəlkə. Bir B'lər, C'lər gedir. 212 nömrəli sualda. Tekrar qalın yazır. Qalır bizdə nə? İxtisarlarımız oradan gedəndən sonra loqaritm A əsasdan D bərabərdir 2 qaldı. Biz buradan bilirik ki, D'nin yerinə A üstü 2A kvadrat yazmaq olar. Məsələn, loqaritm A əsasdan X bərabərdir B. Buradan X-i tapmaq üçün A üstü B şəklində tapılır. X loqaritmik dərinliklərdə biz bunu keçəcəyik. Məsələn, loqaritm 2 əsasdan X 3-dür. Biz X-i tapmaq üçün 2-nin kubu 8 yazırıq da. Bu tipaj bir şeydir. Loqaritm A əsasdan D 2-dirsə, buradakı D-ni tapmaq üçün yazırıq A kvadrat. Və verilən ifadədə D-nin yerinə 2A kvadrat çıx D deyil burada. D-nin yerinə yazıram A kvadrat. Onun üzərində bir dənə kvadrat var mötərizənin üstündə. Loqaritm A əsasdan 2A kvadratdan A kvadrat çıxanda qalır A kvadrat. Onun üzərində bir dənə kvadrat. Olur bu loqaritm A əsasdan A üstü 4.
4 də keçir qarşıya. Loqaritm A əsasdan A da bizə 1 verir. Doğru cavab 4. 214-ə baxaq. Loqaritm 3 əsasdan 2 bərabərdir A. Loqaritm 5 əsasdan 2 bərabərdir B. Ergi 6-nı A və B ilə ifadə edin. Bilirik ki, ergi 6 loqaritm 10 əsasdan 6 deməkdir. Burada fikir versək, 2-lər bizə eyni verilib. Oradan bir siqnal gəlməlidir ki, biz bunu 2 əsasına gətirə bilərik. Bir əsasdan başqa əsasa keçmə düsturunu bir daha qeyd edilmiş üçün loqaritm A əsasdan B-nin C əsasına keçmək üçün loqaritm C əsasdan B bölünsün loqaritm C əsasdan A şəklində yazırlar. Yəni, mən də bu misalda loqaritm 2 əsasdan 6 bölünsün loqaritm 2 əsasdan 10 yaza bilərəm. Düsturu pozum, yer açılsın. Loqaritm 2 əsasdan 6-nı isə loqaritm 2 əsasdan 2 plus loqaritm 2 əsasdan 3 şəklində parçalamaq olar. Loqaritm 2 əsasdan 10-u loqaritm 2 əsasdan 2 plus loqaritm 2 əsasdan 5 şəklində yaza bilərik. 2 əsasdan 2 1 verir bizə. Fikir verirsiniz, loqaritm 2 əsasdan 3 istəyir bizdən, amma bizə 3 əsasdan 2-ni verib. Bilirik ki, loqaritm 2 əsasdan 3, 3 əsasdan 2-nin tərsi, yəni 1 bölü A-dır. Loqaritm 2 əsasdan 5 isə 1 bölünsün 1 şəklində yaza bilərik. 2 əsasdan 3-ün yerinə A-da 1. Burada isə B-də 1 yazsaq, kəsirləri sadələşdirsək, 1 plus 1 bölü A bizə verir. Baxın, burada xırdalayıram sizin üçün. A plus 1, A plus 1 bölü A bölünsün, kəsir xətti bölməməlidir. 1 plus 1 bölü B-ni isə biz B-də B plus 1 şəklində yaza bilərik. Bölmə zamanı yerlər dəyişəcək. Artıq hesablamaları pozaq. Deməli, A plus 1 bölünsün A. B gedir yuxarı, B plus 1 gəldi aşağı. Yerdə qaldı cavabımız B, mötərizədə A plus 1, A vurulsun mötərizədə B plus 1. Belə bir cavab almış olduq 214 nömrəli sualda. Daha sonra keçək 216 nömrəli suala. 216 nömrəli sualda loqaritm pi kvadrat AB bərabərdir 10 verilib. Biz buradan 2-ni bilir ki, tərsi keçir qabağa. 2-də 1, yəni bunun üstündə 1 kimi düşünsək, loqaritm pi əsasdan AB bərabərdir 10. 2-də 1-i nəyə vursaq 10 eləyər? Təbii ki, 20-yə. Loqaritm pi əsasdan AB bərabərdir 20 tapmış olduq. Biz bunu loqaritm pi əsasdan A plus loqaritm pi əsasdan B bərabərdir 20. Bu şəkildə yaza bilərik. Bunu beləcə saxlayaq, birazdan bizə lazım olacaq. Keçək bu tərəfə. Loqaritm, bunu başqa rənglə yazaq. Loqaritm pi kvadrat A bölünsün B bərabərdir 8. Yenə 1 bölü 2 ataq qabağa, 2-də 1 loqaritm pi əsasdan A bölü B bərabərdir 8. 2-də 1-i nəyə vursaq 8 eləyər? Loqaritm pi əsasdan A bölü B bərabərdir 8 bölü 2-də 1 16. Bölmə də gəlir bildiyimiz kimi çıxmaya. Ona görə belə yazıram. Və bu iki dairəyə aldıqlarımı alt-alta sistem şəklində toplayıb həll eləyək. Loqaritm pi əsasdan A plus loqaritm pi əsasdan B bərabərdir 20. Loqaritm pi əsasdan A çıxılsın loqaritm pi əsasdan B bərabərdir 16. Sistem tənlidir. Alt-alta toplasaq pi əsasdan B-lər gedir. 2 loqaritm pi əsasdan A bərabərdir 20 plus 16 36. Loqaritm
pi əsasdan a olur 36 bölü 2, 18. Loqaritm pi əsasdan a 18-dir. Gətirib sistemlərin birində 18 yazsaq, 18-in üzərinə nə gəlsəm 20 eləyər. Təbii ki 2. Loqaritm pi əsasdan b-ni də tapdım 2. Mənə deyir ki, onların nisbətini tap. Yəni 18-i 2-yə böl. Doğru cavab 9. Bir sualımız qaldı. 217 nömrəli sual. Deməli, burada loqaritm 2 əsasdan x1 çıxılsın. Loqaritm 4-1-i mən 2 üstü mənfi 2 kimi yaza bilərəm. x2-nin kvadratı bərabərdir sual. Bunu istəyir məndən. Loqaritm 2 əsasdan x1 qalsın olduğu kimi. 2-ni bölürəm mənfi 2 eləyir mənfi 1. Bu mənfi də bu mənfi ilə toqquşu olur müsbət. Loqaritm 2 əsasdan x2. Loqaritm 2 əsasdan toplama gəlir vurmaya. x1 vur x2. Biz axtarıq bunu. x1, x2 gördüm və kvadrat tənlik gördümsə, təbii ki, ağlıma Viet teoremi gəlməlidir. Viet teoreminə görə biz bilirik ki, x1 vur x2 köklər hasili 4 bölünsün 0,5, yəni 8-dir. Gətirirsən x1, x2-nin yerinə burada 8 qoyursan. Loqaritm 2 əsasdan 8, bu da bizə verir 3. Doğru cavab 3. 217 ilə yekunlaşdırıram izahı. Nümunələri mütləq siz bunlara uyğun işləyirsiniz əziz uşaqlar.